Bugünkü mövzumuz qaraciyər xəstəliklərindən olan virus B hepatitidir. Hepatit B virusu qaraciyərin hepatosistlərini zədələməklə qaraciyər sirrozuna gətirib çıxara bilən xəstəlikdir. Xəstəliyin yoluxma yolları qan və digər fizioloji maye yolları ilədir. Müalicəsi hal-hazırda qaraciyərdə zədələnmə prosesini dayandırmaq, virusun titrini sıfıra salmaqdır. Qorunma yollarından isə ən əsası virusa qarşı peyvəndin vaksinin vurulmasıdır. Yeni doğulmuşlara və yeniyetmələrə, böyüklərə 0, 1, 6 sxəmi ilə 3 dozada vurulan vaksinləri mövcuddur.